Amerikadan sifariş etdiyim 15 dollarlıq kosmetik çantalar. Bu çantaların ən maraqlı tərəfi oradadır ki, nə sifariş etdiyimi əvvəlcədən bilmirəm. Onlar sistemi elə qruplar, sən sifariş verəndə özlərin növünü, makiyaj vərdişlərini qeyd edirsən və sənin profilinə uyğun 5 mini məhsul seçirlər. Mən 15 dollarlıq sifariş etdim, amma ki fərqli növləri də var. Birini may ayında sifariş eləmişdim, birini isə iyun ayında və ikisini bir yerdə götürmüşəm. Bu videoda birisini açasıyıq, növbəti videoda isə digərini açasıyam. Düşünürəm ki, bunu istəyirəm açmaq birinci. İsə əvvəlcədən də dediyim kimi 5 mini məhsul olmalıdır burada. İçi belə görünür və bu iyun ayının çantasıdır. Düzünü desəm, burada 2 böyük məhsul görürəm, amma bu nə olduğunu heç görə bilmirəm və çox maraqlıdır və biraz həyecanlandım. Öncə bu çantadan başlamaq istəyirəm, çünki mənə maraqlıdır. Burada 3 məhsul var, ikisini ayrı qoyublar, yoxsa ki burada əlavə məhsullar da var. 4 məhsul var. Birisini əlavə qoyublar deyəsən və biraz həyecanlıyam, çünki nə idi o, nədir, özü də böyük boydadır. Əslində mini göndərirlər onlar. Nəysə, ondan ən sonda baxasıyıq. İlk öncə belə bir lip oil çıxır. Öz qiymətlərini də bura yazacağım sizə. Yer batmış olsa da belə üz üçün maska, kiçik bir üz üçün krem və qaş üçün karandaş. Və mənə görə ən maraqlı gələn o moment 2 dənə böyük boy məhsul. Amma bilmirəm nədir. Siz bunun gözəlliyinə baxın. Çox gözəldir. Bu yəqin çenlərdə düşündüyüm kimi nəsə bir paletdir. Ona da baxasıyam. Biraz heyecanlanıram çünki açıqda bilmirəm. Çox gözəldir çünki. Və belə bir şey heç gözləmirdim. Bilmirəm. Lighter, bronzer. Çox gözəldilər. Və sonuncu məhsul. Korobkası biraz zədələnsə də başa düşdüyüm kimi bu nəsə bir serumdur. İndi baxasıyıq nədir. Bu niacinamid serumudur. 30 ml-dir. Çox gözəldir. Yoxlayıb mütləq bölüşəcəm sizinlə. Bu bağlamam bu qədər idi. Növbəti videoda görüşərik. Sağ olun.